Cənubi Koreyada Mukbang adlı internet show sürətlə populyarlaşır. Mukbang evdə web kamera qarşısında çoxlu yemək yiyən və bu qidalanma prosesini internetlə onlayn translasiya edən şəxslərin hazırladıqları tək adamlıq şoudur. Cənubi Koreyada ən məşhur mukbang ulduzu fitness təlimatçısı BJ Farinikli qadındır. O, hər gün 3 saat onlayn rejimdə yemək yiyir, həftədə ən azı 4000 dollar qazanır. Mukbang 5000-dən artıq Koreyalıya onlayn yemək yeməklə pul qazandırır. Ekspertler ise hesab edirlər ki, mukbang şoularının tamaşaçıları əslində tənha insanlardır. Onlar kamera qarşısında yemək yiyen insanları özlərini həm söhbət sayır və başqasının evinə, yemək masasının arxasına onlayn müdaxilə imkanından yararlanmaqla tənhalıqlarından müvəqqəti də olsa qurtulmağa çalışırlar.